Muxtarova Reyhan, Ağasərin qızı Qazi Anasiyamızımdə. Mən cənab prezidentimizə müraciət edirəm. Müddətsiz. Onu nə Fəttah Hüseynov verib, nə də... Muxtarova Reyhan, Ağasərin qızı Qazi Anasiyamızımdə. Mən cənab prezidentimizə müraciət edirəm. Ali baş komandamız, prezidentim olan İlham Əliyevə. Onun xanımı Mehriban xanıma, Azərbaycan vitse-prezidentinə müraciət edirəm ki, mən qazı anası, bax bu küçələrdə nə gəzirik? Niyə qanunla? Mənim problemim Qəbələ rayonu Mirzəbəyli kəndindəndir, bələdiyyədəndir, oranın icra başçısındandır, oranın əmlak komitəsi Seymurdandır. Bunlar hamısı əlbir olublar. Mənim o qazı oğlumu, xəstə uşağımı torpağa əlindən alıblar. Səbəb gətirib ki, sənə 4 torpaq verəcəm, 4 hektar torpaq verəcəm, 24 sotda torpaq verəcəm. Birində tikərsən, birində də əkərsən. Mənim anam 20 yanvarda Qadınlar Şurasının sədri işləyirdi. 20 yanvarda ikinci qrup 50 idi. O vaxtı mənim anam gedib oradan almışdı. Bunu da Ağsaqqallar Şurasının sədri Hətta Heydarov vermişdi anama. 15 min xərc çəkmişəm. Həmin sənədi mənim adıma kutsalaşdırmaqdan Bələdiyyənin adına kutsalaşdırmışdılar. Mən prezidentimdən, Mehriban xanımdan xahiş edirəm, bu gözəl devlətimdən xahiş edirəm ki, bizim kimi qazanaları bu küçələrdən yıxsınlar. Biz nə istəyirik devlətimizdən? Sülh istəyirik, amanlıq istəyirik. Bu, məmurlar öz başınalığı baş alıb gedir. Mən Qubada oldum, cənab Vilayət Eyvazovun qəbulunda oldum. Çox sağ olsun. Nə yazmışdımsa da hamısını da araşdırdılar, hamısı da düz çıxdı. Qəbələnin prokurorluğuna verilir cinayət işi açılmaq. Öz basdır elədi Qəbələnin prokuroru. Həmin bələdiyyə narkotiklə İsmailidə tutulubdur. Əliyev Vüqar Sabiroğlu. İndi buraxıblar, xeyr işləmir, deyə çıxıblar. İndi onu buraxıblar, çıxıb mənə hədə qorxu gəlir, mənim torpağım satır. Niyə? Mənim yarım milyonluq sarayın arxasında, Heydər Əliyev sarayın arxasında evim batıbdır. Mən küçələrdə qalmışam. Mənim o gün evimdə Əhməd faciəsi yaşayır. Mənim oğlum elə xəstədir, ağır xəstədir. Hamı da soruşa bilər.